Tanınmış aktyor və aparıcı İlkin Həsəni növbəti paylaşımı ilə diqqət çəkib. O, şəxsi Instagram səhifəsinin hekayələr bölümündə tarixi hamamın Şadlıq sarayına çevrilməsinə etirazını bildirib. 136 illik tarixi olan Təzəbəy hamamı artıq olub Təzəbəy Şadlıq sarayı. Mədəni irsin qorunması, inkişafı və bərpası üzrə dövlət xidməti şəhərin düz göbəyində baş verənləri görmürsə, problem deyil. Biz göstərərik.